Bu səhər paytaxt yollarında vəziyyət necədir? Hansı yollarda tıxac var? Haraya da getsək daha, yəni hansı alternativ yollardan istifadə etsək daha yaxşı olar? Mənzil başına getdiyimiz ünvana daha tez çatarıq. Bütün bunları bizim əməkdaşımız çatdıracaq. Bəli, Nilufər Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzindədir və oradan birbaşa bağlantı ilə bizə şəhərdəki küçələrlə, yollarla bağlı ümumi məlumat təqdim edəcək. İzləyək. Salam, sabahınız xeyirli və uğurlu olsun. Hər birinizi salamıram. Bəli, biz hal-hazırda Nəqliyyat İntellektual İdarə Etmə Mərkəzində gəlmişik görə həftənin ikinci iş günündə yollarda vəziyyət necədir? Tıxac və sıxlıqlar var mı ümumiyyətlə? Gəlin başlayaq da ilk monitora nəzər salaq. Baxsaq Səbai rayon Neftçilər prospektinin Rəşid Behbudov küçəsinin kəsişməsi istiqamətində hal-hazırda bu yolda demək olar ki, biz çox az sayda maşınların hərəkətini görürük. Bu yol vasitəsilə siz rahatlıqla mənzil başına, işə, dərsə çata bilərsiniz. Səbai rayonuna keçid alsaq, Azərbaycan prospektinə biz baxsaq, görərik ki, bu yolda da eynən çox az sayda nəqliyyat vasitəsinin hərəkətini görürük. Buradan da rahatlıqla gedəcəyiniz yerə, işə, dərsə çata bilərsiniz. Ancaq Binəqədər rayonuna biz nəzər salsaq, Atatürk prospektinə biz keçid alsaq görərik ki, Binəqədər rayonu adətən səhər saatlarında çox dolu olan istiqamətlərdən biridir. Atatürk prospektini biz hal-hazırda görürük ekranlarda. Elə avtovağzal qədər dolu olan hissəsidir burada Binəqədər rayonu və gördüyünüz kimi şəhərə gedən istiqamətdə körpünün üst hissəsində yolun sıxlıq müşahidə olunur. Gəlin keçid alaq Koroğlu metrosuna biz baxaq. Koroğlu metrosu da səhər saatlarında çox dolu olan və çox istifadə olunan, gedişin gəlişin çox sıx olduğu yollardan, hissələrdən biridir. Hal-hazırda şəhərə gedən istiqamətdə həm əsas, həm də köməkçi yolda maşınların bir sıxlığını, çox sayda hərəkətini müşahidə edirik. Heydər Əliyev prospektinin digər bir istiqaməti var ki, Nizami rayonunun ərazisinə düşür. Burada da biz həm əsas, həm də köməkçi yolda intensivliyi müşahidə edirik. Ancaq gördüyünüz kimi şəhərin gedən hissəsində yolun artıq bir sıxlıq müşahidə olunur. Ön hissəsində diqqətlə baxsaq, biz bunu müşahidə edə bilərik. Gəlin keçid alaq, biz Nəsimi rayonuna baxaq, Rəşid Behbudov küçəsinə, Türkiyə səfirliyinin düz qarşısındakı yola. Burada da yolun bir hissəsi var ki, şəhərə gələn istiqaməti, yəni şəhərə gələn istiqaməti əsasən. Burada da hal-hazırda tıxac olmasa da maşınların çox sayda hərəkəti və sıxlığı müşahidə olunur. Rəşid Behbudov küçəsinin Füzuli küçəsinin kəsişməsi olan hissəsi var ki, biz Mərkəzi Bankın qarşısına düşür bu yol. Bu yol adətən çox istifadə olunan, gedişin gəlişin çox olduğu, sıx olduğu yollardan biridir və şəhərin əsas hissələrindən biridir. Hal-hazırda burada biz tıxac müşahidə etməsək də maşınların çox sayda hərəkətinin sıxlığını biz görürük. Yasamal rayonunun bir neçə istiqamətinə biz nəzər salsaq görərik ki, Tiblis prospektinə, yəni Nəqliyyat Nazirinin düz yan hissəsinə baxsaq görərik ki, Nəqliyyat Nazirinin yan hissəsi adətən səhər saatlarında çox istifadə olunan, gedişin gəlişin çox olduğu hissələrdən, yollardan biridir. Elə biz hal-hazırda şəhərə gedən istiqamətdə, dairəyə yaxın istiqamətdə gördüyünüz kimi sıxlıq müşahidə edirik. Yusuf Səfərov küçəsində keçid alaq, Xətai rayonunun Yusuf Səfərov küçəsi Cavanşir körpüsünün gedən yolda biz hal-hazırda maşınların çox sayda hərəkətini müşahidə edirik. Ümumiyyətlə Cavanşir körpüsü səhər saatlarında çox dolu olan, sıx olan tıxacın çox olduğu hissələrdən, yollardan biridir və adətən buradan gediş-gəlişdə çox istifadə olunur. Elə hal-hazırda da biz burada sıxlıq müşahidə edirik. Gəlin keçid alaq Azneft dairəsinə biz nəzər salaq. Azneft dairəsi şəhərin çox istifadə olunan, gedişin-gəlişin çox olduğu yollardan əsas prospektlərdən biridir, Neftçilər prospekti. Biz burada hal-hazırda dairənin bir hissəsində, şəhərə gələn istiqamətdə hal-hazırda sıxlıq görsək də bu yol çox rahatlıqla istifadə edib bu yoldan. Siz mənzil başına, iş başına gedib çata bilərsiniz. Son olaraq Cavanşir körpüsünə nəzər salsaq görərik ki, Yusuf Səfərovdan gələrkən düz Cavanşir körpüsünün üzərindən keçirik. Burada hal-hazırda gördüyünüz kimi yol dayanmış və durmuş vəziyyətdədir. Maşınların sıxlığı və tıxacı görünür. Ümumiyyətlə iş günü və dərs günü olduğu üçün əsas prospektlərdə və küçələrdə sıxlıqlar və tıxaclar müşahidə olunur. Siz isə çalışın bu tıxaca və sıxlıqda qalmayasınız. Göstərdiyimiz alternativ yollardan mənzil başına, iş başına gedib rahatlıqla çata biləsiniz. Hələlik isə məndən bu qədər. Buyurun, söz sizlədir. Çox sağ olun, Nilufər. Təşəkkür edirik və ümumi məlumat üçün minnətdarıq sənə.